çehrayı saçlı gəlinci yakında nəfəs tutan hekayətdir. Onu oxumamaq mümkün deyil. Ondan ayrılmaq çox çətindir. O həyatın yalnız çehrayı rəngdən ibarət olmadığını sübut edən sevgi hekayətidir. Melissa görür, hiss edir, düşünür, anlayır və anladır. O oxucusunu sürət qatarı kimi həyatın içi ilə aparmağı bacarır. Bu qatarın pəncərələrindən görünənlər isə həyatın özüdür və heç də hər şey çəhrayı rəngdə deyil həyat. Həyat rəngarəngdir, qəhvəyi, boz, qara, qırmızı. Amma hər rəngdə bir ovuc çəhrayı sevgi var, bu sevgi Melissadır. O görür, göstərir, düşünür, düşündürür. Melissa həyatı anladır. Yaxşısı pisi ilə, sevinci kədəri ilə. Melissa sadəcə gəlincik deyil. O sadə həqiqətləri anlatmağa çalışan çəhrayı saçlı sevgidir. Melissa əmin edir, inandırır ki, bu dünyanı yalnız sevgi xilas edə bilər. Yalnız sevgi.